Gecə namazı haqqında video hazırlamağım rica edilmişdi. Bugünkü mövzumuz gecə namazı barədədir. Gecə namazı ən mühüm müstəhəb namazdır. İsra surəsinin 79-cu ayəsində deyilir: "Və minəl-leyli fətəhəccəd bihi nafilətəllək. Əsə ən yəbəəsəkə rabbukə məqamən məhmudə." Mənası budur ki, gecənin bir vaxtı namaza oyanıb ancaq sənə məxsus namazı qıl. Mümkündür ki, Rəbbin səni tərifə layiq bir məqama yüksətsin. Ayədən belə bir nəticə çıxır ki, Allah gecə namazı qılmağı Peyğəmbərə vacib edib və onu tərifə layiq bir məqama yüksəlmək üçün müqəddimə bilib. Düzdür, bu ayəni fərqli cür tərcümə edənlər də var. Hər bir halda, gecə vaxtı namaz və ibadət mənasını daşıyan təhəccüd sözü Quranda bir dəfə işlədilsə də, lakin bir neçə surədə gecəni oyaq qalmaq və səhər vaxtı Allahdan bağışlama diləmək kimi əməllərə işarə olunmuşdur. Ümumiyyətlə, səhər vaxtı bağışlama diləmək təqvaların xüsusiyyətlərindəndir. Həmçinin gecəni dua və ibadətlə keçirmək, Rəhman Allahın bəndələrinin və həqiqi möminlərin əlamətlərindəndir. Hədislərə gəlincə, burada da gecə namazı qılmaq təkid edilib. Məsələn, Peyğəmbərimiz Salavatullah İmam Əliyə vəsiyyət edərkən gecə namazı qılmağı tapşırmış və bunu 3 dəfə ard-arda demişdir. Başqa bir yerdə müsəlmanlara xitab edərək buyurmuşdur: "Gecə namazı qılın, bir rəkat olsa belə. Çünki gecə namazı insanı günahdan saxlayır, Rəbbin qəzəbini söndürür və qiyamətdə yanar odu dəf edir." Həmçinin bu namazı tərk edənlər ziyankarlar kimi tanıtdırılmışlar. Məsumlardan nəql olunan kəlamlarda günah, acgözlük və qarınqulluq gecə namazından məhrum olma səbəblərindəndir. Hədislərdə gecə namazı qılmağın təsirləri o qədər çoxdur ki, onları sadalamaqla bitməz. Yaxşı, gecə namazı necə qılınır? Gecə namazı 11 rəkətdir. 8 rəkəti 4 2 rəkətli namaz şəklində gecə nafiləsi niyyəti ilə qılınır. Yəni, 4 dəfə 2 rəkətli namaz qılacaqsınız. Hər birinin niyyəti də belə olacaq: Allaha yaxınlaşmaq niyyəti ilə gecə nafiləsi qılıram. Daha sonra 2 rəkət şəf niyyəti ilə namaz qılacaqsınız. Bu namazın adı şəfə olduğuna görə bizim dildə tələffüz etmək mənim üçün çətindir. Yəni, bu namaz şəf namazı deyil, şəf axırı bir növ apostrofla ifadə olunan namazdır. Nəysə, bu namaz 2 rəkətli namazdır. Birinci rəkətdə Fatihədən sonra Nas, ikinci rəkətdə Fatihədən sonra Fələq surəsini oxumaq müstəhəbdir. Əslində, bu namazın qunutu yoxdur. Lakin kim tutmaq istəsə, savab və rəca qəsdi ilə etməlidir. Sonra isə bir rəkətli vətir namazı niyyəti ilə qılırsınız. Daha yaxşıdır ki, Fatihə surəsindən sonra 3 dəfə İxlas, 1 dəfə Fələq və 1 dəfə Nas surəsini oxuyasınız. Bu namazın qunutunu uzatmaq təkid olunub. Yəni, nə qədər uzatsaz, o qədər yaxşıdır. Vətir namazında 40 mömin üçün bağışlanma diləmək də müstəhəbdir. Deyəcəksiniz: "Allahum məğfir li fulan, li fulan." Yəni, fulan kəlməsinin yerinə bir möminin adını deyə bilərsiniz. Öz dilimizdə də deyə bilərsiniz. Məsələn, "İlahi filan kəsi bağışla." Yaxud ümumi olaraq "Allahum məğfir lil müminin vəl müminat" da deyə bilərsiniz. Sonra 70 dəfə "Əstəğfirullahə Rabbi və ətubu iləyh" demək, 7 dəfə "Həzə məqamul əizi bikə minən nar", yəni sənə cəhənnəmin odundan pənah aparanın məqamı budur demək, həmçinin 300 dəfə "Əl-əf" söyləmək müstəhəbdir. 300-dən artıq da demək olar. Sonra bu duanı da oxuya bilərsiniz: "Rabbi ğfirli və rəhamni və tub aləyyə, innəkə əntə təvvabul ğafurur rəhim." Yəni, "İlahi, məni bağışla, mənə rəhm et, tövbəmi qəbul et." Həqiqətən də çoxlu tövbə qəbul edən, bağışlayan və rəhimli sənsən. Gecə namazının ən fəzilətli hissəsi şəf və vətir namazlarıdır. Vətir isə şəf namazından üstündür. Gecə namazının vaxtı gecənin yarısından sadiq fəcrə qədərdir. Ən üstünü səhər vaxtıdır. Səhər dedikdə gecənin son 3-də biri nəzərdə tutulur. Edə bilərsiniz ki, sübhdən öncə durub gecə namazını qılasınız. İndi isə bəzi hökmləri deyək. Gecə namazı qılmaq üçün sadəcə şəf və vətir namazları ilə kifayətlənə bilərsiniz. Əgər vaxt az olsa, təkcə vətri də qıla bilərsiniz. Səfərdə olan yaxud gecə nafiləsini
Gecenin yarısından sonra kılmağa çetinliği çeken kəs onu gecenin əvvəli də qıla bilər. Gecə namazında surə oxumaq lazım deyil. Yəni sadəcə Fatihə surəsini oxumaqla da kifayətlənə bilərsiniz. Həmçinin ikinci rəkətlərdə qunut tutmaq da müstəhəbdir. Qunut tutmadan da qıla bilərsiniz. 11 rəkətin hamısını ard-arda qılmağa da ehtiyac yoxdur. Aralarında fasilə verə-verə də qıla bilərsiniz. Bax, görürsünüz, hər bir şərait yaradılıb, hər bir asanlıq yaradılıb. Tək ki, biz gecə namazı qıla bilək. Allah qəbul eləsin.